Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi, Xaçmaz Regional Mədəniyyət İdarəsi, Şabran rayon, Heydər Əliyev Mərkəzi. Qəhrəmanlar unudulmur. 44 günlük şanlı vətən müharibəmizin şəhidlik məqamına ucalmış iqid oğlu, Şabranımızın qəhrəmanlarından biri olan Əlikram Şahbazovdan danışacaq bugün. Əlikram Şahbazlı 2001-ci ildə oktyabr ayının 1-də Şabran rayonunun Borbor kəndində doğulur. Orta təhsilini Padar kənd tam orta məktəbində alır. Təhsil aldığı məktəbdə seçilən şagirdlərdən olur. O, oxuduğu məktəbin ictimai işlərində, xüsusilə də tamaşalarda öz səhnəcikləri ilə hər kəsi özünə heyran qoyur. Daima müəllimlər tərəfindən sevilir. Əlikram məzun olduqdan sonra bacısı ilə eyni vaxtda ali məktəbə daxil olur. O, 2018-ci ildə Naxçıvan Dövlət Universitetinin psixologiya fakültəsinə daxil olsa da, ailəsinin maddi vəziyyətinə görə öz təhsilindən imtina edir və bacısının təhsil almasını istəyir. Zəhmətkeş iqidimiz müxtəlif işlərdə çalışaraq ailəsinə daima dəstək olur. Əlikramın uşaqlıqdan bəri ən böyük sevgisi futbola idi. Rayonda bir neçə futbol üzrə turnirə qoşulur. Öz rəftarı, xoş xasiyyəti ilə dostlarının arasında böyük hörmət və sevgi qazanır. Əlikramın ən çox sevdiyi rəqəm 7 idi. Təsadüfdən ya nədəndirsə, 2019-cu ilin oktyabr ayının 7-sində saat 4-də hərbi xidmətə yola düşür. Bir il sonra elə oktyabr ayının 7-sində də şəhid zirvəsinə ucalır. İkinci Qarabağ müharibəsi ərəfəsində Hadrudun, Talış kəndinin və Suqovşanın alınmasında qəhrəmancasına şücaət göstərib. Onun komandiri deyir ki, Əlikram kiçik bir dəstə ilə 30-a dək erməni əsgər və zabiti məhv edib. Oktyabrın 1-i, elə ad günüsü günündə ailəsi ilə son dəfə danışıb. Bu danışıq zamanı bildirib ki, daha kəndimdə anama heç kəs qaçqın deməsin. Cəbrayıl artıq azad olundu. Əlikramın arzularından biri də oyun oynadığı futbol meydançasının yaxınlığında bulaq çəkilməsi idi. Ata oğlunun bu arzusunu gerçəkləşdirib, bulağa Əlikram adını verir. Məkanı